Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli məşhur aktör Nusret Çetinel vəfat edib. Bir az akşam azı istinadən xəbər verir ki, 69 yaşında dünyasını dəyişən aktörün ölüm səbəbi isə hələlik açıqlanmayıb. Qeyd edək ki, Çetinel Besat son Ağa Muhteşem 100 yıl öyle bir geçir zaman ki, İstanbullu gelin kimi məşhur seriallarda rol alıb.